Son iki gündür Qazaxın Bərxudarlı kəndinin qaytarılması ilə bağlı xəbərlər yayılır. Ermənistanda kütləvi informasiya vasitələri bu məlumatları yaysa da rəsmi mənbələr əksini iddia edir. Vəziyyət nədən ibarətdir? Ermənistanın keçmiş baş naziri Hrant Baqdaryan məlumat yayır ki, Bərxudarlı yaxınlığında demarkasiya işləri başlanılıb. Ermənistanın Tavuş vilayətinin Astamut icmasının rəhbəri Artur Beginyan isə məlumatı təksib edir, amma Rus sülh məramlılarının bölgəyə gəldiyini deyir. Son olaraq bu açıqlamalar mətbuatda necə şərh olunur? Niyə məhz Bərxudarlı? Bax, bunları müzakirə etmək üçün araşdırmaçı jurnalist Asif Nərimanlıya biz bağlanacağıq. Asif bəy, hər vaxtınız xeyir, eşidirsiniz bizi. Hər vaxtınız xeyir. Asif bəy, ilk olaraq Bərxudarlı kəndində ölçmələr aparılmasına dair daha ətraflı məlumat almaq istəyərdi. Bizdə olan xəbərləri biz təqdim elədik. Başqa hansı məlumatlar var sizdə? Buyurun, eşidirik. Deməli, dünəndən etibarən yayıldı bu informasiyalar. Əvvəlcə Ermənistan Telegram kanallarında əsasən müzakirə mövzusu çevrildi. Sonra bir çox ekspertlər, keçmiş siyasətçilər bu məsələni gündəmə gətirdilər. Xüsusən müxalif dairələr bu məsələnin üzərindən hakimiyyətə qarşı istifadə etmək istəyirlər. Amma bütün bu informasiyalar havadan uydurulmur. Yəni faktiki olaraq orada hansısa bir proses gedir. Bu prosesin getdiyini haqqında informasiyalarda yerli əhali, yəni orada yaşayan yerli ermənilər ermənilərin dilindən verirlər. Dünən Ermənistan Müdafiə Nazirliyi təkcib edəndən sonra, yəni bu məsələyə bağlı təkcib edəndən sonra məsələdə əsas müzakirə mövzusuna xüsusən o məsələ müzakirə mövzusuna çevrildi ki, Rusiya sülh məramları orada nə iş görür? Çünki informasiya belə idi ki, Azərbaycan və Rusiya sülh məramları bölgədə demokrasiya işlərini həyata keçirirlər. Ermənistan Müdafiə Nazirliyi Azərbaycan hərbçilərinin orada olmadığı üzərindən təkcib verdi. Lakin Rusiya sülh məramlarının olub-olmadığı haqqında ümumiyyətlə heç bir reaksiya vermədi. Ondan sonra əsas müzakirə mövzusu Rusiya sülh məramlar bəs orada nə iş görür üzərində quruldu. Çünki Ermənistanda Rusiyanın mövcud hərbi bazası var. Biz bilirik ki, bu bazanın bir hissəsi Qapan görüş istiqamətində köçürüləcək. İndi əsas erməni belə deyək, informasiya məkanında əsas hakimiyyətdən soruşulan sual budur ki, əgər Rusiya, cümrədəki Rusiya bazası köçürülmürsə, bəs Rusiya hərbisi orada nə iş görür? Rusiya sülh məramları orada gəlirsə, bu deməli, hər hansı bir sərhədin demokrasi üzərində məsələ müzakirə olunur. Bu gün ərzində isə əsasən artıq belə bir informasiya gəlir ki, bu informasiyalar da oradakı yerli əhaliyə istinadən verilir ki, artıq orada sərhədləri müəyyənləşdirən dayaqlar vurulur. Rusiya sülh məramları GPS-lə müəyyən bir proses həyata keçirirlər. O cümlədən yerli əhalini prosesə hazırlayırlar. Sərhəd xəttinə düşəcək evlər və digər obyektlərdən əşyaların götürülməsi ilə bağlı xəbərdarlıq edilib. Hələ ki, informasiya bu istiqamətdə davam edir. Lakin yenə qeyd edir ki, Ermənistan hakimiyyəti, yəni o cümlədən hərbi siyasi rəhbərliyi bu məsələ üzərində əsasən təkcib üzərindən çıxış edirlər. Hələ ki, heç bir etiraf yoxdur. Dünən ərzində erməni jurnalistlər Tabuşun qubernatoruna əlaqə saxlamağa çalışdılar. Artıq bir müddət belə bir informasiya alır ki, heç bir reaksiya vermir. Ardınca artıq proses, yəni informasiya çox yayılmışdı. Ondan sonra Tabuşun qubernatoru yazılı açıqlamaya çıxış etdi ki, yox, bütün xəbərləri təkcib etdi. Lakin Ermənistan ictimaiyyətində hələ ki, bunu təkcivlərə inanan yoxdur. O cümlədən qeyd etdim üçün, bu gün ərzində yayılan informasiyalar yerli əhaliyə istinadən, yəni orada yaşayanlar istinadən, o informasiya belədir ki, əsasən hazırda o proses orada həyata keçirilir. Azərbaycan hərbçilərinin olub-olmadığı haqqında hələ ki, deyilmir, amma Rusiya hərbçilərinin, Rusiya sülh məramlarının orada olduğu haqqında informasiyalar var. Qazaxın 7 kəndi işğal altında olduğu artıq məlumdur. Siz də öz yazınızda qeyd etmişsiniz ki, Asif bəy, Bərxudarlı və aşağı Əskipara 4 tərəfli Ermənistanla əhatələnib. Belə məqamda sual yaranır. Niyə məhz Bərxudarlı, yəni söhbət niyə məhz bu kənddən gedir? Burada maraqlı məsələ olur ki, yəni əgər demokratiya, belə deyək, həmin 7 kəndin təhvil verilməsi prosesi həyata keçirilirsə, bu məntiqlə ümumi həyata keçirilməli idi. Lakin siz getdiniz kimi, anklav olan ərazidən başlaması maraqlıdır. Bərxudarlı kəndi, qeyd edim ki, Qazax-İcevan yolu deyirlər, həmin yolun üzərində yerləşir. Biz bilirik ki, 9 noyabr razılaşmasında, o cümlədən 11 yanvarda, bu ilin 11 yanvar tarixində Moskvada
əldə olunan razılaşmada regiondakı bütün kommunikasiya və nəqliyyat xətləri açılacaq. Həmin xətlərdən biri də məhz Bakı-Qazax-İcivan həm dəmir yolu, həm də avtomobil yoludur. Maraqlı ki, bu yoldan ən çox Ermənistanın Rusiya ilə bağlantısı olacaq yollardan biridir və Azərbaycanın o qədər də marağında olmasa belə Ermənistan üçün əsas yollardan biri hesab olunur. Ermənistan rəsmiləri hesab edirlər ki, yəni, danışıqlarda bu məsələ də var ki, Gürcüstan istiqaməti daha yaxındır bizə. Lakin qeyd etməliyik ki, burada Rusiyanın daha çox marağı var. Çünki bilir ki, Rusiya Gürcüstan münasibətləri istənilən səviyyədə deyil və müəyyən bir problemlər də bəzən yarana bilər. O baxımdan Rusiya tərəfi Azərbaycan üzərindən Ermənistanla hər iki əlaqəni qurmaqdan maraqlıdır və bu əlaqə qurulacaq yollardan biri də məhz Bakı-Qazax-İcevan yoludur. Həmin Bayraxudarlı kəndi də məhz həmin yolun üzərində yerləşir. Əgər bu demokratiya prosesi, yəni sərhədlərin tam müəyyənləşməsi prosesi həyata keçirilməsə, o cümlədən həmin işğaldan olan 7 kənd, Qazaxın 7 kəndi qaytarılmasa, deməli həmin kommunikasiya xətlərinin də açılması sual altına düşəcək. Hazırda bilirik ki, kommunikasiya xətlərinin açılması ilə bağlı üç tərəfdə danışıq gedir. Bütün bunların fonunda belə bir informasiyanın yayılması, yəni Bayraxudarlı kəndinin, məhz həmin yolun üzərində yerləşən Bayraxudarlı kəndinin qaytarılması ilə bağlı xəbərin yayılması təsadüfi deyil. Deməli, həqiqətən də orada bir mühüm proses gedir. Ermənistan rəsmiləri bunu təsdiq etsə belə. Və qeyd etməliyəm ki, Rusiya sülh mənbalarının oraya gəlişi haqqında xəbər də təsadüfi deyil. Deməli, mənim fikrimcə bu proses orada həyata keçirilir. Məntiq olaraq üstünüzə qoyduqda hazırda o prosesin orada həyata keçirilir deyə bilərik. Təbii ki, Ermənistan tərəfi, Ermənistan rəsmiləri bunu təsdiq edəcəklər. Fikrimcə, kommunikasiyanın açılmasına paralel olaraq, yəni bu prosesin fonunda biz Qazaxın 7 kəndinin qaytarılacağını da görə biləcəyik.